Tezliklə Heydər Əliyev mərkəzində məşhur fransız rəssam Bernard Buffet'nin fərdi sərgisi açılacaq. Sərgidə rəssamın müxtəlif janrlarda işlədiyi əsərlər nümayiş etdiriləcək. Bernard Buffet 1928-ci il iyunun 10-da Paris şəhərində anadan olub. O, Parisdə təsviri incisənət məktəbində təhsil alıb. Rəssam modernizmi salon incisənəti ilə birləşdirən orijinal üslubun yaradıcısıdır. Melanxolik monoxrom portretləri ilə məşhurlaşıb. Bernard Buffet'nin ömrünün sonuna qədər hər il sərgisi keçirilib. 1973-cü ildə Yaponiyanın Surugadaira şəhərində isə şəxsi muzeyi açılıb. Parkinson xəstəliyindən əziyyət çəkən rəssam 71 yaşında intihar edib. Pərvanə Rəhimova, Nail Babayev, Azərtac.